Salam, ağırlıq qüvvəsi qravitasiya sahəsi başlığına baxırıq. Sual 1-də ağırlıq qüvvəsini kütləyə böləndə bizə nə verir? F bölünsün M-dən bizə J-ni, qravitasiya sahəsinin intensivliyini verəcək. 2-də ağırlıq qüvvəsini J-yə böləndə bizə kütləni verəcək. 3-də ağırlıq qüvvəsi hansı cihazla ölçülür? Hansı qüvvə olursa olsun, qüvvədirsə, deməli dinamometrlə ölçülür. 4-də Y səthindən A nöqtəsindəki cismə təsir edən ağırlıq qüvvəsinin istiqaməti. Ağırlıq qüvvəsinin istiqaməti hər zaman yerin mərkəzinə doğru olur. 4. 5-də yenə də yerin mərkəzinə doğru 2. 6-da ağırlıq qüvvəsini kütləyə böləndə bizə verəcək qravitasiya sahəsinin burada sərbəst düşmə təsiri kimi var, C variantı. Sonra 7-də yenə də ağırlıq qüvvəsini sərbəst düşmə təsirinə J-yə böləndə bizə kütləni verəcək. 8-də planetin səthindən H hündürlüyündə ağırlıq qüvvəsi hansı ifadə ilə təyin olunur? Baxaq. F ağırlıq bərabərdir J, planetin kütləsi, cismin kütləsi, aşağıda da planetin radiusu üstə gəlsin H, bunların cəminin kvadratı. Bu da var D variantında. 9-da sərbəst düşmə təcili. Baxın, eyni düsturdan sərbəst düşmə təcili soruşursa bizdən, nə edəcəyik? Baxaq. J bərabərdir F bölünsün M-dən. F-in yerinə yazıram böyük J, M, kiçik M, aşağıda da var R, üstə gəlsin H-ın kvadratı. Düzdürmü? Buradan, bax, deməli nə edirik? J-ni bizə soruşursa, bax, bu M-i gətirib bura yazanda, M-lər ixtisar gedir. Yerdə, bax, bu ifadənin özü qalır. Bu da harda var, baxaq, görək, Y variantında. 10-cu sualda mg ifadəsi nədir? Ağırlıq qüvvəsi A variantı. 11-ci sualda M deməli yerin kütləsi var. Burada da bax bayaqki düsturdur, gördünüzmü? Digər 9-cu sual idi, səhv eləmirəmsə. Nəyi soruşurdu? Sərbəst düşmə təcilini. Sərbəst düşmə təcilini soruşanda baxın, sərbəst düşmə təcili Y variantı. Burada kiçik M olmurdu, ixtisar gedirdi. Ona görə də burada kiçik M yoxdur. 12-yə baxaq. JM bölünsün R-in kvadratı deyirsə, bu bizə nəyi verəcək? Bircə dəqiqə. Düsturumuzu yazaq. J bərabərdir J planetin kütləsi bölünsün R-in kvadratı. Bu da baxın eyni düsturdur. Sadəcə olaraq planetin səthində olduğu üçün H hündürlük yoxdur orada. Bu da hansı düstur deməli? Cavab nə idi? Sərbəst düşmə təcili B variantı. 13-ə baxaq. Cismə təsir edən ağırlıq qüvvəsinin onun kütləsindən asılılığı düz asılıdır. D variantı. 14-də qravitasiya sahəsinin intensivliyinin BC-də vahidi nədir? Baxaq. J bərabərdir F bölünsün M. Buradan F-i açanda eləyəcək kiloqram, vurulsun. Təcilin də yerinə yazırıq MI daxı F. Təcilin yerinə yazırıq metr bölünsün saniyənin kvadratı. Burada aşağıda da bir dənə kiloqram var. Kiloqramlar getdi, yerdə qaldı metr bölünsün saniyənin kvadratı. Onsuz da qravitasiya intensivliyini də təcil kimi aça bilərik. Necə ki, təcilin vahidi, elə də bunun vahidi götürə bilərik. Qravitasiya sahəsinin intensivliyinin vahidi hansıdır? Yenə də baxın, Newton bölünsün kiloqram C variantı. 16-da ədədi qiymətcə qravitasiya sahəsində vahid kütləli maddi nöqtəyə təsir edən cazibə qüvvəsinə bərabər olan kəmiyyət necə adlanır? Qravitasiya sahəsinin intensivliyi. 17-də hansı nöqtədə yerin qravitasiya sahəsinin intensivliyi ən kiçik olar? Baxın, bu yerin mərkəzidir. Biz bilirik ki, intensivlikdə
cazibə qüvvəsi də məsafə artdıqca azalır məsafə ilə, kvadratik tərs asılıdır. Onda ən yaxında ən böyük qiymət alar, ən uzaqda ən kiçik qiymət alar. Kiçik deyirsə 5-i götürürük, böyük deyirsə 1-i götürürük. Baxdıq 19-a. Qravitasiya sahəsinin sınaq cisminə göstərdiyi təsir qüvvəsinin bu cismin kütləsinə olan nisbətinə bərabər olan fiziki cəmiyyət qravitasiya sahəsinin intensivliyi J bərabərdir. F bölünsün M-ə əsasən. 20-də cismə təsir edən qüvvənin yer səthindən olan hündürlükdən asılılıq qrafiki təbii ki, tərs asılıdır, ancaq müəyyən bir qiymətdən tərs asılıdır. Bu da hansıdır? Y variantı. 21-də sərbəst düşmə təcilinin yerdən, o da müəyyən bir qiymətdən tərs asılı olmuş olacaq. A variantı. 22-də 5 yerin radiusuna bərabər olan hündürlükdə sərbəst düşmə təcilinin qiyməti onun yerdəki qiymətindən neçə dəfə az olar? Baxaq. 5 yer radiusudursa, H bərabərdir 5 R-ə yazırıq. Buradan 5-i çıxardıq, R-in qabağındakı həddi 5-i. Üzərinə 1 gəlirik, olur 6. Sonra da bu 6-nı kvadrata yüksəldirik, odur 36. Yəni, J-də, F-də yerdəki qiymətinə nisbətən 36 dəfə azalar. 23-də. 23-də isə deyir, 2 dənə yer radiusuna bərabər. Onda yazıram ki, H bərabərdir, bir dəqiqə. H bərabərdir 2 dənə R-ə. Bu 2-ni çəkdik, aldıq. Üzərinə də 1 gəldik. Bərabər oldu mu 3-ə. Sonra da bu 3-ü kvadrata yüksəltdik, elədi 9. Deməli, 9 dəfə neyniyər? Azalar. Gəldik 24-cü suala. Cisim yer səthindən hansı hündürlüyə qaldırmaq lazımdır ki, sərbəst düşmə təcili 2 dəfə azalsın? Bu səfər eyni prosesi tərsinə davam edəcək. Baxın, bayaqdan deyirdik ki, x ədədimizi götürürdük, üstünə 1 gəlirdik, sonra alınan ədədi kvadrata yüksəldirdik. Düzdür? İndi prosesi tərsinə aparırıq. Verilən ədəd 2 deyil, 2 dəfə deyirsə. 2-ni salırıq kökün altına, sonra da ondan birini çıxırıq. Bu da hansıdır? A variantı. Və ya indi gəlin növbəti suala baxaq. Bu səfər bizə deyir ki, yer səthindən hansı hündürlüyə qaldırmaq lazımdır ki, 3 dəfə azalsın. Onda 3-ü salıram kökün altına, sonra da ondan birini çıxardıram. Bu da oldu A variantı. Gəldik 26-cı suala. 26-cı sualda qüvvəmiz yer səthində 180-ə bərabər imiş. Sonra müəyyən bir hündürlüyə gəlib və olub 20. Neçə dəfə azalıb? 9 dəfə azalıb. Düzdürmü? İndi neyniyək? 9-u prosesi tərsinə gedirik. Salırıq kökün altına, sonra ondan birini çıxırıq. 9 kökün altından 3 çıxır. 3-dən də 1-in çıxanda yerdə qalacaq 2. Deməli, bura yazırıq 2R. 27-də verilmiş kütləli cismə təsir edən ağırlıq qüvvəsinin yer səthindən olan hündürlükdən asılı qrafiki verilmişdir. Yenə də baxın, qrafik var. Gəlin getdik qrafikə. Aha, baxın, burada 180 veribdir. Başlanğıcda 180-dir. İndi H bərabərdir 2R deyirsə, götürürük bu R-i. Üzərinə 1 gəlirik, olur 3. 3-ü də kvadrata yüksəldəndə olur 9. Yəni 180 var, yer kürəsindəki qüvvə 9 dəfə azalıb olacaq 20. 28-də yer səthindən 3R məsafə deyirsə, gəlin baxaq. Yer səthindən 3R məsafə deyirsə, yazıram H bərabərdir 3R-ə. Buradan da 3-ü çəkib çıxardıram. Üstünə də 1 gəlirəm, eləyir 4. Sonra həmin o 4-ü kvadrata yüksəldirəm, olur 16. Deməli, intensivlik də, qüvvə də 16 dəfə azalar. A variantı. 29-a baxırıq. Yerin qravitasiya sahəsinin intensivliyi yer səthindən 9 dəfə radiusu qədər uzaqlaşdıqda neçə dəyişər? Onda yazıram ki, H bərabərdir 9R.
9'u buradan çəkib çıxardıram. Üstünə də 1 gəlirəm, eləyir 10. 10'u da kvadrata yüksəldirəm, edir 100. Deməli, 100 dəfə azalar D variantı. 30'a baxaq. Yer səthindən hansı hündürlükdə sərbəst düşmənin qiyməti yerdəkindən 4 dəfə azalar? Bu səfər prosesi tərsinə çeviririk. 4'ü atırıq kökün altına. Sonra da ondan 1'in çıxırıq. Kök altında 4'dən 2 çıxır. 2'dən də çıxanda 1'in yerdə qalır 1. Deməli, cavab 1 erdir. Gəldik 31-ci suala. 31-də yer səthindən hansı hündürlükdə sərbəst düşmə təcilinin qiyməti yer səthindəkindən 9 dəfə az deyirsə, 9'u salıram kökün altına, sonra da ondan 1'in çıxardıram. Kök altıda 9'dan 3 çıxır, 3'dən də çıxanda 1'in yerdə qalır 2. Y variantı. Gəlirik 32-ci sualda. Bu dəfə 16 dəfə azalsın deyir. 16'nı bu dəfə salıram kökün altına, ondan da 1'in çıxıram. Kök altı 16'dan 4 çıxır, 4'dən də 1'in çıxanda yerdə qalır 3R. Gəlirik 33-cü suala. Yer səthindən hansı hündürlükdə cismə təsir edən ağırlıq qüvvəsi onun yerdəki qiymətindən 9 dəfə azdır. Yenə də 9'u saldıq kökün altına, sonra da ondan 1'in çıxdıq. Kök altında 9'dan çıxacaq 3, 3'dən də 1'in çıxdım, yerdə qaldı 2. Bu da oldu D variantı. 34-cü sualda yer səthinin verilmiş nöqtələrindəki sərbəst düşmə təcilləri arasında hansı münasibət doğrudur? Baxaq. Deməli, baxaq, belə bir şey var ki, bax buradan belə deyim sizə, bax bu yer səthi tam kürə şəklində deyil. Bunu çəkək bircə dəqiqə. Yer səthi tam kürə şəklində deyil. Yanlara doğru yönəldikcə, baxın, yanlara doğru yönəldikcə biraz baskılı olduğu üçün elə bilin ki, üzərindən biraz baskı var. Bax, buradakı radius, düzdür, radius normal, düzgün şəkildə bir-birinə bərabər oldusa da, yer kürəsində, bax, bu, buradan biraz daha böyükdür. Bax, burada R1 deyək, buna da R2 deyək. R1 böyük olur R2-dən, bax, bu yanlara doğru getdikcə. Ona görə də, bax, birdəki, bu nöqtədəki radius, məsafə daha kiçik olduğuna görə oradakı J də qüvvədə daha böyük olur. Ən böyük, bax bu 1-dədir. Bax bu 1-də, bir də aşağıda gördünüzmü? Şaquli yuxarı aşağıda ən böyük olur, sağ solda kiçik olur, ən kiçik olur. Ən böyük 1-dir, ən kiçik 3-dür, 2 də bunların arasındadır. Bu da var C variantında. Bax buna belə deyirik də, qütblərə doğru. Bax bu qütblərə doğru getdikcə aradakı bax bu məsafə böyüyür. Burada da yenə baxın, burada artıq qütblərdə veribdir. Bax bu kənarlarda, sağda, solda ən böyük olduğu üçün məsafə təbii ki. Orada F də, J də kiçik olur. Ona görə F-in ən kiçiyi 1-dədir, ən böyüyü 3-dədir, 2 isə bunların arasındadır. Yer səthində sərbəst düşmə təcilinin qiyməti 10 qəbul olunarsa, onda H bərabərdir 9R məsafədəki qiymətini tapın. Neyinirik? 9'u buradan çəkib alırıq. Üstünə də 1 gəlirik. Eləyir 10. Sonra da bu 10'u kvadrata yüksəldirik, edir 100. Deməli, sərbəst düşmə təcili yer səthindəkindən 100 dəfə az olar. 10'u bölürük 100'ə. Bu da bizə verəcək 10'da 1. 0,1 Y variantı. 37'yə baxaq. Qravitasiya sahəsinin intensivliyinin yer səthindən olan hündürlükdən asılı qrafiki verilib, A nöqtəsinə uyğun intensivliyin qiymətini hesablayın. Başlanğıcda yer səthində J0-dırsa, 2R nədir? H bərabərdir 2R. Buradan 2'ni çəkib çıxardıram. Üstünə də 1 gəlirəm, eləyir 3. Sonra da 3'ü kvadrata yüksəldirəm, olur 9. Yəni, bax, bu məqamda 9 dəfə azalar. J0 bölünsün 9 olar. Bu da harada var? B variantında var.
Gəlirik 38-ci suala. 38-də isə h bərabərdir r-ə, bircə dənə r-ə. Buradakı bu əmsala 1-i götürürük, üzərinə də 1 gəlirik, edir 2. Sonra həmin o 2-ni də kvadrata yüksəldirik, olur 4. Yəni 0-da 4 dəfə azalır. C variantını götürə bilərik. 39-cu sualda. A nöqtəsində iki cismin yaratdığı yekun qravitasiya sahəsinin intensivliyini tapaq. Baxın, A nöqtəsində deməli, bax, buradan bu mərkəz sol tərəf özünə doğru çəkəcək. Soldakı mərkəzə doğru çəkir. Sağ tərəfdə özünə doğru çəkir. Baxın, indi gəlin bunu bir-bir tapaq. Əvvəla birinci gəlin sol tərəfdəkinə baxaq. Görək hansı qüvvə ilə çəkir. F1 bərabərdir. Bax, buna yazıram F1. J 2M. Bax, bir də bu A cisminin özünün kiçik bir kütləsi var. Həmin o kütlə bölünsün aradakı məsafənin R-in kvadratına. İndi gəlirəm F2-yə. F2 bərabərdir. Yenə də J böyük M vurulsun. Bax, bu A-nın kiçik M-in qiyməti bölünsün. Aradakı məsafə nədir? 2R-dir. 2R-in kvadratı olan 4R-ə. R kvadratına. Buradan baxırıq ki, bax, bu böyük J-lər ixtisar gedir. Böyük M-lər, kiçik M-lər, R kvadratları ixtisar gedir. Yuxarıda, bax, bu F1 üçün qalır 2. Qoy buranı silim mən. Bu oldu 2. Digər tərəfə olan F2 də oldu 1 bölünsün 4. Hansı daha böyükdür? F1 daha böyükdür. Onda F1-in çəkdiyi istiqamətdə, yəni 4 istiqamətində gedəcək A variantı. 40-cı suala baxaq. Yer səthi yaxınlığında qravitasiya sahəsinin intensivliyi 10-dursa, yer səthindən h bərabərdir 4R-də nəyə bərabər olar? 4-ü çəkirik, alırıq. Üstünə də 1 gəlirik. Eləyir 5. 5-i də kvadrata yüksəldirik, edir 25. Deməli, 25 dəfə azalar. 10-u da böləndə 25-ə ixtisar gedəcək, qalacaq 5 bölünsün 2. Bu da eləyəcək 0,4 Y variantı. 41-ə baxaq. Yer səthində olan hündürlük azaldıqca, kütləsi, ağırlıq qüvvəsi, yer səthindən olan hündürlük azaldıqca qravitasiya qüvvəsi neyniyər? Artar. Ancaq burada yazılıb azalır. Axı, tərs asılıdır qravitasiya, ona görə biri götürə bilmərik. 2-də yer səthindən olan hündürlük azaldıqca artar. Bəli, tərs asılı olduğu üçün 2-ni götürə bilərik. 2 getdi. 3-də qütbdən ekvatora doğru getdikcə artır. Xeyr, əksinə qütbdən ekvatora getdikcə ağırlıq qüvvəsi. Qütbdən ekvatora getdikcə qütb yuxarı bir dəqiqə, qütblər bunlar idi, ekvatorlar da bunlar. Qütbdən ekvatora getdikcə məsafə artır. Məsafə də artdığına görə qüvvə azalır. Bunu da götürmürük. Yerdə qaldı bir dənə 2D variantı. 42-yə baxaq. İpə bağlanmış 10 kiloqram kütləli cisim şaquli yuxarıya yönəlmiş iki təcillə hərəkət edir. Hərəkət zamanı cismə təsir edən ağırlıq qüvvəsi. Baxın, ağırlıq qüvvəsi hər zaman mj-yə bərabərdir. 10 vurulsun, ondan 100 eləyəcək. İstəyir təcil nə olursa olsun, bu nəticəni dəyişmir. 43-də hansı hündürlükdə 10 kiloqram kütləli cismə təsir edən ağırlıq qüvvəsi 25 Newton olar? Normalda 10 kiloqrama təsir edən ağırlıq qüvvəsi yer səthində nəyə bərabər idi? 10 vurulsun, 10-dan 100-ə. İndi isə bizə deyir 25-dir. 100-dən 25-ə gəlibsə, neçə dəfə azalıb? 4 dəfə azalıb. Onda biz nə edirik? Bu 4-ü salırıq kökün altına. Ondan da 1-ini çıxırıq. 4-dən kök altında 2 çıxır. 2-dən də 1-ini çıxanda yerdə qalır 1. Yəni, h bərabərdir 1R-ə. Onda h-ı soruşursa bizdən h r-in özünə bərabər olacaq. Yəni 6400-ə.
Gəlirəm 44-cü suala. Kütləsi və radiusu yerin kütləsindən və radiusundan 2 dəfə böyük olan planetin səthində sərbəst düşmə təcili necə dəyişir? Sərbəst düşmə təcili başlanğıcda yer səthində 10 idi və sərbəst düşmə təcili kütlə ilə düz asılıdır, məsafənin kvadratı ilə tərs asılıdır deyə. Kütləsi və radiusu yerdən 2 dəfə böyükdürsə, kütlə 2 dəfə böyüyəndə sərbəst düşmə də 2 dəfə böyüyəcək. Radius 2 dəfə böyüyəndə sərbəst düşmə 4 dəfə kiçiləcək. İxtisar elədik, oldu 1 bölünsün 2-dən, sərbəst düşmə 2 dəfə azalar. Bayaqdan 10 idisə 2 dəfə azalar, olar 5 C variantı. 45-ə baxaq. Kütləsi yerin kütləsindən 8 dəfə, radiusu 4 dəfə böyük olan planetdə. Deməli, J kütlə ilə düz asılıdır, bayaqki kimi. Məsafənin kvadratı ilə tərs asılıdır. Kütlə 8 dəfə artarsa, bura yazıram 8 dəfə artar. Məsafə 4 dəfə artarsa, 4-ün kvadratı 16 dəfə azalar. Onu da ixtisar elədim, yerdə qaldı 1 bölünsün 2. Yəni, J 2 dəfə azalar. 10-dan azalıb olar 5. B variantı. Kütləsi yerin kütləsindən 8 dəfə böyük olan planetin səthində sərbəst düşmə təcili yer səthindəki sərbəst düşmə təcilindən 2 dəfə böyükdürsə. Baxaq, sərbəst düşmə təcili yenə də kütlə ilə düz, məsafənin kvadratı ilə tərs asılıdır. Əgər yerin kütləsindən 8 dəfə böyükdürsə, onda normalda nə etməli idi? Sərbəst düşmə də 8 dəfə artmalı idi. Ancaq burada deyir, cəmi 2 dəfə artıbdır. 8 dəfə artmalı idi, 2 dəfə artıb. Bəs bunun 4 dəfəsi necə olub? Deməli, burada məsafədən də 4 azalıbmış. Məsafə ilə də kvadratik tərs asılı olduğu üçün 4 dəfə azalıbsa, deməli, məsafə 2 dəfə azalıbmış ki, 2-nin də kvadratı 4 edib. O da eləyəcək. 47-ci suala baxaq. 47-ci sualda bizə sərbəst düşmə təcilini verib, radiusu soruşursa. Gəlin düsturumuzu yazaq. J bərabərdir. Böyük J vurulsun planetin kütləsi bölünsün radiusun kvadratı. Buradan J-ni olduğu kimi saxlayıram. M-in yerinə yazıram rho. Kütləni açanda nə olurdu? Gəlin buradan açaq. M bərabər idi rho. 4 bölünsün 3 pi r-in kubu. Bax, onu açırıq. 4 bölünsün 3 pi r-in kubu. Aşağıdakı bu r-i də olduğu kimi saxlayırıq r kvadratını. Və baxıram ki, r kvadratı ilə kub ixtisar oldu, yerdə bu vəziyyət qaldı. Burada da bizdən nəyi soruşur? R-i, radiusu soruşur. Onda neyniyək? Bu J-ni vururam 3-ə, bölürəm, bax bu ifadələrə. Böyük J vurulsun sıxlıq, vurulsun 4 pi bərabərdir. J-nin yerinə 3/3 yazırıq. 3-ü də olduğu kimi saxlayırıq. Aşağıda böyük J-nin yerinə bu ifadəni yazaq. Rho-nun yerinə 25 vurulsun 10 üzərindən 2 yazaq. Özüm parçalayıram ki, ixtisar eləmək asan olsun. Bunu da vururam 4-ə, vururam pi-yə, hansı ki pi-ni də bizə 3 verib. İndi ixtisarlarımızı aparaq. 3/3, 6/6 ixtisar elədik, yerdə 2 qaldı. Bu 3 ilə də bu 3-ü ixtisar eləsək. Baxıram, 25-i 4-ə vuranda 1000 eləyir. 1000-i də bu 100-ə, daha doğrusu 100 eləyir. Bu 100-ü də bu 100-ə vuranda edir 10.000. Davam edək, köçürdək aşağıya. 1 bölünsün 2 vurulsun 10 üzərindən -11. Bu da olacaq 10 üzərindən -4. Buradan ixtisarlarımızı aparsaq, yerdə qalar 1 bölünsün 2 vurulsun 10 üzərindən -7. Bu 10 üzərindən -7-ni yuxarıya müsbət 7 kimi atsaq, birini də parçalayım, 10-u ayrı yazım, 10 üzərindən -6-nı da ayrı yazım ki, bax buradakı ixtisarı aparmaq üçün
Onu da 2-yə böldük, elədi 5. Bu da elədi 5 vurulsun 10 üzərindən 6. Onu da kilometrə çevirəndə bu da bizə Y variantını verəcək. 48-ci suala baxaq. Yenə də eyni düsturu yazaq, basaq. J bərabərdir. Böyük J. Kütlənin yerinə yazıram rho. 4 bölünsün 3. Pi R-in kubu. Aşağıda da deməli J var. Rho R-in kvadratı. Bu R kubu ilə R kvadrat ixtisar getsə, bizdən də nəyi soruşur? Sıxlığı soruşur. Sıxlığı tapmaq üçün J-ni vururam 3-ə, bölürəm böyük J, 4 pi R-ə. Davam edək. J-nin yerinə nə yazaq? 6,7. 3-ü olduğu kimi saxlayaq. Böyük J-nin yerinə yazıram 6,7 vurulsun 10 üzərindən mənfi 11. 4-ü saxlayıram. Pi-nin yerinə 3 yazıram. R-in yerinə 5 vurulsun 10 üzərindən 3. Kilometri də metrə çevirəndə 3 də oradan olur 6. Bərabərdir. Bu 6 onda 7-lər ixtisar gedər. Bu 3-lər ixtisar gedər. Bu 11 ilə 6 ixtisar gedər. Yerdə qalar 10 üzərindən mənfi 5. Yuxarıda var 1. Aşağıda var 4 vurulsun 5-dən 20. Bu 10 üzərindən mənfi 5 də yuxarıya 10 üzərindən müsbət 5 kimi çıxarsa, neyniyək? Burada qalsın 10 üzərindən müsbət 3. 100-ü də bura ataq. 20 ilə ixtisar olsun deyə. Buradan ixtisar getdi. Qaldı 5. Bu da elədi 5000 B variantı. Davam edək. Yer səthindən H bərabərdir R hündürlüyündəki cismə təsir edən ağırlıq qüvvəsi 160 Newton dursa. H, deməli, yer səthində ağırlıq qüvvəsinə biz bir F desək, bilmirik nə qədərdir. Bu nöqtəyə qədər analiz edirəm. Yer səthindən H bərabərdir R hündürlükdə. R-in əmsalı 1-dir. 1. Üzərinə də 1 gəlirəm. Olur 2. 2-nin də kvadratı eləyir 4. Bizə dəqiqə 4. Deməli, bu F-i 4 dəfə azaltsam, bölsəm 4-ə, mənə verər 160. Onda yer səthindəki ağırlıq qüvvəsi nəyə bərabər imiş? 4 vurulsun, F bərabərdir. 4 vurulsun 160-a. Bu yer səthindəki ağırlıq qüvvəmizdir. Hardan aldığımızı gördük. Davam edək. İndi yer səthindən H bölünsün 3R hündürlükdə ağırlıq qüvvəsini tapaq. H bərabərdir 3R-də. 3-ü ayırdıq. Üzərinə 1 gəldik. Oldu 4. 4-ü də kvadrata yüksəldik. Oldu 16. Sonra bax bu yer səthindəki ağırlığı 4 vurulsun 160-ı azaldırıq neçə dəfə? 16 dəfə, yəni 16-ya bölürük. Bu da eləyir 40 A variantı. 50-ci sualda yer səthindəki sərbəst düşmə təcili 9,6-dırsa, H bərabərdir 3R hündürlükdəki qiymətə baxaq. Bu 3-ü buradan çəkirik, götürürük. Üstünə 1 gəlirik, eləyir 4. Bu 4-ü də kvadrata yüksəldirik, olur 16. Sonra bax bu 9,6-nı bölürük 16-ya, yerdəki qiymətini, həmin andakı qiymətini tapırıq. Bunu da böləndə bu da bizə verəcək 0,6 D variantını. Gəlirik 51-ci suala. 51-ci sualda 4M və M kütləli bir cins kürələr var və bu kürələrin arasındakı məsafə L-dir. İndi deyir ki, bir dənə M kütləli bir cisim var əlimizdə. Bu M kütləli cismi 4M kütləli kürənin mərkəzindən hansı məsafədə yerləşdirək ki, kürələrin yaratdığı qravitasiya sahəsində sükunətdə qalsın? Baxın, elə bir ki, bir M var.
bir kütlə var. Bu kütləni ortada bir yerdə yerləşdirmək lazımdır. Orta deyəndə ki, yəni ikisinin arasında. Bunu harda yerləşdirək ki, hər iki kürədən buna tətbiq olunan qüvvə bir-birinə bərabər olsun ki, baxın, bax bu kütlə, birinci kütlə ki var, 4M kütləli. Bu özünə çəkir. Bu birisi də özünə çəkir. O vaxt sükunətdə qalar ki, hər ikisinin çəkdiyi qüvvə bir-birinə bərabər olsun. İndi gəlin o cazibə qüvvəsinə baxaq. Cazibə qüvvəsi F bərabərdir J M kiçik m bölünsün r-in kvadratından. Görürük ki, kütlələrlə düz asılıdır. Bu kiçik kütlə onsuz hər kəs üçün eynidir. Kütlələrlə düz asılıdır, məsafənin kvadratı ilə tərs asılıdır. Onda ən yaxşı, rahat yol nədir burada? Götürürəm, bax bu 4m, 4 nəyin kvadratıdır? 2-nin. 1 nəyin kvadratıdır? Elə 1-in. Ümumi yolumuzu 3 götürürəm. 3-də 3 götürürəm. Sonra, bax bu böyük kütlədən biraz uzağa yerləşdirməliyəm ki, bunun kütləsi kiçikdirsə, bari məsafə qısa olsun ki, qüvvələr bərabərləşsinlər də. Hansı məsafədə? Böyük kütləli yükdən 3, bax 2 nisbətindədir də, hə? 3-də 2 məsafədə. 3-də 2 məsafədə yerləşdirməliyəm. Bunu da niyə 3-də 3 götürdüm? Çünki 2 ilə 1-i topladım, 3 elədi. Böyükdən 3-də 2 məsafədə yerləşəcək. Kiçikdən isə 3-də 1 məsafədə yerləşəcək. Sonra gəlirik 52-ci suala. İfadələrin hansı doğrudur? Baxaq. Yerin dəniz səviyyəsində olan hündürlük artdıqda, yerin qravitasiya sahəsinin intensivliyi necə dəyişər? Artarmı? Yox, artmaz, azalar. Çünki biz demişdik ki, hündürlük artdıqca intensivlik azalır. Ona görə də 2-ni götürürük. Verilmiş cismə təsir edən ağırlıq qüvvəsi neyniyər? O da azalar. Ona görə 4-ü götürürük. Çünki məsafə ilə kvadratik tərs asılıdır hər ikisi. 53-cü suala baxaq. İfadələrin hansı doğrudur? Yerdən 2r məsafədə yerləşən cismin yerdən olan hündürlüyü azalanda, yəni yerə yaxınlaşanda intensivlik artır. Bəli, çünki məsafə ilə tərsdir. O yerə yaxınlaşanda aradakı məsafə azaldığı üçün intensivlik də artır. Ağırlıq qüvvəsi də artır. 1-in və 4-ün. 1-dim o? 1-in və 4-ün, bəli. 54-ə baxırıq. Y səthindən h bərabərdir r hündürlükdə yerləşən cismə təsir edən ağırlıq qüvvəsi 50 newtondursa, onda gəlin yer səthindəki. Baxın, h bərabərdir 1 r-dir də, düzdürmü? H bərabərdir 1 r. Bu 1-i çəkib götürüblər. Üstünə də 1 gəliblər, olub 2. 2-nin də kvadratı eləyir 4. Əlimizdə olan ağırlıq qüvvəsini, bax bu 4-ə bölüblər, 4 dəfə azaldıblar, yerdə 50 qalıb. Deməli, başlanğıcda ağırlıq nəyə bərabər imiş? 200-ə. Onda 200 də bərabərdirsə mj-yə, j-nin də yerində 10 varsa, bu da eləyəcək 20 kiloqram. Gəldik 55-ci suala. Yer səthində cismə təsir edən ağırlıq qüvvəsi 72-dir. Yer radiusu hündürlükdə, yerin radiusu hündürlüyündə. Gələk. Yer radiusu hündürlüyü nə deməkdir? Yəni h bərabərdir r-in özünə. Onda r-in əmsal 1-dirmi? 1-i götürürəm, üzərinə də bir dənə 1 gəlirəm, olur 2. 2-ni də kvadrata yüksəldirəm, olur 4. Bax bu 72-ni 4 dəfə azaldıram. 72-ni bölürəm 4-ə. Bu da eləyir 18. Düzmü hesabladım? Bəli, 18. Deməli, qüvvə nəyə bərabər olacaq? 18-ə. Növbəti sualda bizdən nəyi soruşur? Baxaq. Baxın, burada F0 neçə dəfə azalıb? 4 dəfə. Neyniyirəm? Bu 4-ü salıram kökün altına, ondan da 1-in çıxıram. 4 kök altından çıxır 2 kimi, 2-dən də 1-in çıxanda yerdə qalır 1. Yəni, hündürlük yerin radiusunun özünə bərabərdir. Yerin radiusuna bərabərdir. Buna yazıram D. 1 üçün D yazdım. 2-yə gəldim. Bu 9-u salıram kökün altına, ondan da 1-in çıxıram. 9-dan çıxır 3, 3-dən də 1-in çıxdım, oldu 2. Burada da 2 mislinə bərabərdir. B-ni də bura yazıram. Gəldik 3-cüyə.
16 kökün altından necə çıxacaq? 4 kimi. 4-dən də 1-in çıxdım, yerdə qaldı 3. Deməli, yer radiusunun 3 mislinə bərabərdir. C-ni də bura yaza bilərik. Davam edək. 57-də. Baxaq. 9-u kök altından salsaq, oradan 3 çıxar. 3-dən də 1-in çıxdım, yerdə qaldı 2. Deməli, birincidə yerin 2 misli. A-nı yaza bilərik. Onda ikinciyə gəlirik. 16 kök altından necə çıxacaq? 4 kimi. 4-dən də 1-in çıxdıq, qaldı 3 kimi. Onda oldu 3 mislinə bərabərdir. Yeni də bura yazdıq. 25 kök altından 5 çıxır. 5-dən də 1-in çıxanda 4. Bu da eləyir 4 misli. C-ni də bura yazdıq. A, Y, S. Vəssalam, bu qədər. Əgər bəyəndinizsə, faydalana bildinizsə, bəyənin və şərh yazmağı da unutmayın.